Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində xəbərlər izləyirsiniz. Studiyada sizinlə mənəm Günel İbadova. Baku City Hospitalın baş sponsorluğu ilə izləyirsiniz xəbərlərimizi. Baku City Hospitalda isə çox maraqlı bir aksiya var. Yay ayına qədər arıqlamaq istəyən hər kəs üçün həkim mütəxəssis müayinəsi tamamilə ödənişsizdir. Kökəlməyinizin səbəbini bilmək istəyirsinizsə, Baku City Hospitala zəng edin və həkimin müayinəsinə yazılın. Ümumdünya Səhiyyə Təşkilatının sədri Tedros Ghebreyesus Azərbaycanda səfirdədir və ölkə prezidenti İlham Əliyevlə görüşüb. Baxaq görək, bu görüşdə hansı məsələlər müzakirə olunub. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev martın 13-də Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesusu qəbul edib. Görüşdə 11-ci Qlobal Bakı forumunun əhəmiyyəti qeyd edilib. Tedros Adhanom Ghebreyesusun bu tədbirdə iştirakının önəmi vurğulanıb. Qonaq Ümumdünya Səhiyyə Təşkilatı ilə Nizami Gəncəvi Beynəlxalq Mərkəz arasında əməkdaşlıqdan məmnunluğunu bildirərək, bu mərkəzin onu rəhbərlik etdiyi təşkilatın fəaliyyətini göstərdiyi dəstəyi yüksək qiymətləndirib. Ölkəmizdə həyata keçirilən səhiyyə islahatlarının təqdirə layiq olduğunu deyən Tedros Ghebreyesus, Azərbaycanda yaradılan icbari tibbi sığorta sisteminin müsbət proses olduğunu və onun yaxşı nəticələrinin artıq özünü göstərdiyini bildirib. Azərbaycan ilə Ümumdünya Səhiyyə Təşkilatı arasında əməkdaşlıq məsələləri ilə bağlı fikir mübadiləsi aparılıb. İqlim dəyişmələrinin dünyada müxtəlif növ xəstəliklərin yayılmasına rəvac verdiyini və bilavasitə səhiyyə ilə bağlı olduğunu vurğulayan Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru bu sahədə də Azərbaycan ilə əməkdaşlıq məsələlərinə toxunub. Böyrək xərçəngində şüa müalicəsi tətbiq olunmalıdırmı? Bu sualına sağlam səhət verilişində telejurnalist Könül Cəfərli, uroloq Elbəyi Daşdəmirliyə müraciət edib. Baxaq görək, doktor cavabından nə deyib? Ümumdünya Böyrək günü hər il mart ayının ikinci cümə axşamı günü qeyd edilir. Bugün martın 14-ü sağlam böyrəklərin səhhətimiz üçün əhəmiyyəti haqqında məlumatlığı artıran beynəlxalq kampaniyalar keçirilir. Dünyada keçirilən tədbirlər, konfranslar böyrək xəstəliklərində risk faktorları və profilaktik davranışlara diqqət yetirən maarifləndirmə xarakteri daşıyır. Beynəlxalq Böyrək günü münasibəti ilə Səhiyyə televiziyasının sağlam səhhət verilişinin qonağı olan uroloq Elbəyi Daşdəmirli böyrəkdə aşkar olunan onkoloji xəstəliklərin müalicə üsulları danışıb. Çox təəssüf olsun ki, böyrək diaqnozu qoyulmuş dünyada belədir, tək bizdə yox. Xəstələrin 10 nəfər diaqnoz qoyulursa, 7-si təsadüfən diaqnoz qoyulur. Çünki böyrək xəstəlikləri əlamət verərkən çox böyük ölçüdə əlamət verməlidir. Bütün xəstəlikləri xəstəni xəstəxanaya gətirən ağrıdır əsas. Böyrəklərin quruluşu anatomiyası elədir ki, onlar qarın boşluğumuzun arxa divarında, yağın içərisində yerləşir. Yağ böyrək törəmələrini qoruyur. Xırda ölçülərdə, kiçik ölçülərdə bunlar heç vaxt ağrı vermir. Çox böyük ölçü olub, qarın divarına yapışsa, onurğaya yapışsa, oradakı qabırğalara yapışsa, ancaq o zaman ağrı verir. Onun üçün xəstələrin çoxu erkən diaqnoz, əslində yaxşı mənada təsadüf deyəndə, sırf qarın boşluğu ultrasəs müayinəsinə getmişdi, başqa bir səbəbdən araşdırılmağa getmişdi. Çox xəstələrimiz sırf digər məqsədlə olunmuş ultrasəs müayinəsində diaqnostika olunur. Buna insidentaloma deyilir, yəni təsadüfən qoyulmuş böyrək onkologiyası diaqnozu böyük ağrılarla, ciddi ağrılarla gəlmiş xəstələrimizin çoxu çox irəli ölçülərdə, böyük ölçülərdə, ən az 10-15 sant ölçülərdə olan törəmələrdir. Əsas məsələ erkən dönəmdə ağrı şikayəti verməməsidir. Həmçinin uroloq böyrək xərçənginin sağalma ehtimalını da vurğulayıb. Xəstələrin böyrək onkologiyasının, böyrək xərçənginin 6-7 təqribən forması və 4 dərəcəsi var. Buna görə dəyişir, amma orta statistika 80-95% arasıdır. Əslində, bu, mən xəstələrə bəzən çox ümitsiz gələn xəstələrə belə bir söz istifadə edirəm. Bəxtiniz gətirib ki, böyrəyinizdə olub. Çünki digər orqanların, əksər olmasa da çox zaman xəstəlikləri santim-santim böyüyəndə böyrək millim-millim böyüyür. Böyrək onkologiyası iki orqan, cüt orqan olduğu üçün bəzən ehtiyac olanda, tibbi göstəriş olanda birini qurban da vermək olur. Amma nə qədər erkən dövrdə diaqnoz olunursa, hətta xəstə böyrəyini belə qoruya bilər. Çünki artıq 20-25 il əvvəl biz bu işə başlayanda Türkiyədə təhsilə daha çox böyrək götürürdük. O zamanki rəhbər tövsiyələr 4 santimin altında olan törəmələrdə, törəməni götürün, böyrək qalsın. 4 santimin üzərində saxlamaq risklidir kimi belə bir məlumatlar vardı, amma çox dəyişib. Artıq 7 santim, hətta 10 santima qədər uyğun yerdə olan xəstələrin
böyrəyini götürməyə belə məcbur deyilik. Daşlar Millə bildirib ki, sağlamlığı nəzarətdə saxlamaq üçün ildə bir dəfə də olsa ultrasəs müayinəsindən keçmək vacibdir. Akademik Cavadzadə adına Respublika Kliniki Uroloji Xəstəxanada bugün Beynəlxalq Böyrək Günü münasibəti ilə konferans keçirilib. Konferansda həm klinikanın rəhbəri, eyni zamanda təbib rəsmisi Səhiyyə kanalına müsahibə verib detallara baxaq. Tibbi ərazi bölmələrinin idarə etmə birliyinin Respublika Kliniki Uroloji Xəstəxanasının, Azərbaycan Nefroloqlar Cəmiyyətinin və Nefrologiyanın İnkişafına Yardım İctimai Birliyinin təşkilatçılığı ilə Böyrəklərimiz haqqında daha çox məlumatlanaq adlı 18-ci elmi praktik konferans keçirilib. Konferansda ölkədə fəaliyyət göstərən həkim-uroloq, həkim-nefroloq və hemodializ üzrə aparıcı mütəxəssislər iştirak edib. Tədbiri giriş sözü ilə açan Respublika Kliniki Uroloji Xəstəxanasının rəhbəri Fariz Babayev son bir ildə xəstəxanadakı yeni barədə məlumat verib. Daha sonra çıxış edən təbibin tibbi innovasiyalar şöbəsinin müdürü Teymur Mirzəbəyli xroniki böyrək çatışmazlığı üzrə tədbirlər proqramı və hazırda müalicə alan böyrək xəstələri barədə ümumi məlumat verib. Təbibin davamlı tibbi təhsil şöbəsinin müdürü Emil İskəndərli bu günün qeyd olunmasının önəmli olduğunu bildirib və bu sahədə çalışan həkimlərə uğurlar arzu edib. Konferans zamanı hemodializ üzrə klinik protokol, böyrək transplantasiyası 2024 dünəni, bugünü və gələcəyi, böyrək törəmələrində orqan qoruyucu cərrahiyyə, orqan transplantasiyasının tibbi və etik aspektləri, uşaqlarda sidik yolu infeksiyası, protokollar nə deyir və digər mövzular müzakirə edilib. Qeyd edək ki, 2006-cı ildən hər il martın 2-ci cümə axşamı Ümumdünya Böyrək Günü qeyd edilir. Tədbirlə bağlı Akademik Cavadzadə adına Respublika Klinik Uroloji Xəstəxanasının direktoru, tibb elmləri doktoru Fariz Babayev Səhiyyə televiziyasına müsahibə verib. Bugün dünyada Dünya Böyrək Günü kimi qeyd olunur. Bu gün 2006-cı ildən bütün dünyada qeyd olunur. Yəni hər il mart ayının 2-ci həftəsinin 4-cü günü Dünya Böyrək Günü kimi qeyd olunur. Bu günün qeyd olunmasının əsas məqsəd insanları böyrək xəstəlikləri haqqında problemlərlə tanış etmək, onların daha çox böyrək problemi olan insanların daha vaxtında və tez həkimlərə müraciət etməsinə, onları bir sosial olaraq, ictimai olaraq məlumatlandırmağa xidmət edir. Və bu günün hər il müəyyən lozunq altında keçirilir bu gün. Bu ilki günün lozunqu böyrəklərimiz haqqında daha çox məlumat toplayaq. Yəni, bu bir daha insanlarımızı hər hansı bir böyrək patologiyası olan, anadan gəlmə irsi böyrək xəstəlikləri olan insanların, böyrək çatışmazlığı olan insanların öz həyatlarına, öz sağlamlarına daha məsuliyyətli yanaşması üçün bir şərait yaradır, imkan yaradır. Təbib rəsmisi Teymur Mirzəbəyli də konferans haqqında düşüncələrini Səhiyyə televiziyası ilə paylaşıb. Bu günün qeyd olunmasında məqsəd ictimaiyyətin, tibb işçilərinin, təbiblərin diqqətini böyrək xəstələrinə yönəltməkdir. Belə ki, böyrək xəstəlikləri dünyada kifayət qədər böyük sayda rast gəlinir. Dünya üzrə 1 milyarda yaxın insan böyrək xəstəliyinə əziyyət çəkir və 2019-cu ilin statistikasına görə 3 milyon 100 minə yaxın insan məhz böyrək səbəbindən həyatını yitirmişdir. Böyrək xəstəliklərinin təkcə tibbi problem deyil, bu eyni zamanda sosial və iqtisadi nəticələri də vardır. Buna görə də bu xəstələrin sosial müdafiəsinin təmin olunması üçün dövlətimiz tərəfindən xroniki böyrək xəstəlikləri ilə bağlı xüsusi dövlət proqramı qəbul olunmuşdur və bu proqram çərçivəsində xəstələr hemodializ və peritoneal dializ ilə təmin olunurlar. Ölkə üzrə 56 dializ mərkəzi fəaliyyət göstərir ki, ondan 45-i təbib tabeli müəssisələrdə yerləşir və bu müəssisələr 2023-cü il ərzində 400 minə yaxın dializ həyata keçirilmişdir. Hemodializ proqramı çərçivəsində 43 ədəd dərman vasitəsi, 10 ədəd dializ məsrəfləri və 35 ədəd müxtəlif tibbi sərfiyyat bu xəstələrə sərf olunmuşdur. Hər gördüyünüzü təkrar etməyin, çünki orqanizmlər fərqlidir. Biri üçün normal olan hansısa bir hal sizin üçün faciəvi nəticələnə bilər. TikTokda gördüyü bir trendə qoşulmaq istəyən 21 yaşlı gənc xanım az qala kör olub. Bundan əlavə, ölkəmizdə isə icbari tibbi sığortanın xidmətlər zərfinə glaukoma xəstəliyinin müayinəsi və müalicəsi daxil olub və artıq
bu xəstəliyin icbari tibbi sığorta xidmətlər zərfinə daxil olmağı ölkəmizdə hansı müsbət nəticələr verəcək? Bu barədə cərrah oftalmoloq Leydə Kazımova danışıb. Baxaq görək, doktor, xidmətlər zərfinə daxil edilən qlaukoma, yəni qara su xəstəliyinin insanlara nə kimi dəstəyi olacaq? Bu barədə nələr danışıb? Birlikdə həkim izləyək. TikTok'da yayılan trendi təkrarlamaq cəhdi 21 yaşlı qadını az qala şikəst edib. O, tutulmuş buruna zərbə vurmaq trendini təkrar edib. Video paylaşıb 3 gündən sonra isə qadının göz ətrafında şişlər peydə olub. Həkimlər blogerə orbital amfizem diaqnozu qoyub. Bu hal göz qapağının və ya orbitin içərisində hava yığıldıqda baş verir. Orbit kəllə içərisində göz almasının yerləşdiyi boşluqdur. Sıxılmış hava burada görülən göz ətrafında şişkinliyə səbəb olur və göz içərisində təzyiqi artıra bilir. Bu da görmənin bir dəfəlik itkisinə səbəb olur. Ölkəmizdə isə icbari tibbi sığortanın xidmətlər zərfinə qlaukoma xəstəliyinin diaqnostikası üçün tonometriya, göz dibinin müayinəsi, kompüter perimetriyası, optik diskin tomografiya müayinəsi, qonioskopiya kimi müayinə metodları daxil olub. Tibbi sığortanın xidmətlər zərfinə daxil edilmiş yeniliklər haqqında cərrah oftalmoloq Leyda xanım Kazımova Səhiyyə televiziyasına danışıb. İcbari tibbi sığortanın aparılan tədbirlərinə görə məhz qlaukomadan əziyyət çəkən insanların problemləri həll olunacaq və bu proyekt çox təqdirə layiqdir. Çünki hər kəs üçün əl çatanı olacaq. Həm müalicəsi, konservativ müalicəsi, eyni zamanda cərrahi müalicəsi və zamanında bu xəstəlik haqqında heç bir məlumatı olmayan pasiyentlər belə profilaksik müayinələrdən keçə biləcəklər və bu xəstəliyin tam erkən mərhələsində aşkar etmiş olacaqlar. İcbari tibbi sığortanın apardığı bu tədbirlər və pasiyentlərə yaratdığı şəraitlər çox təqdirə layiqdir. Doktor Leyda Kazımova qlaukoma xəstəliyi haqqında da məlumat verib. Geri dönüşü olmayan, görmə itkisi ilə müşahidə olunan göz xəstəliklərinə məhz ikinci yerdə qlaukoma durur. Qlaukoma kompleksli bir xəstəlikdir və əsas əlamətlərindən də biri gözün təzyiqin yüksək olmasıdır. Amma bəzən hətta normal təzyiq ilə müşahidə olunan məhz gözün sinirlərini məhv edən bir xəstəlikdir. Nəticə itibarən insanın görməsi azalır, görmə sahəsi daralır, geri dönüşü olmayan bir problemlə qarşılaşır. İrsi keçən bir patologiya olduğuna görə ailədə qara sudan əziyyət çəkən kimsə varsa, bütün ailə yoxlanılmalıdır və il boyu nəzarət altında olmalıdır bu insanlar. Doktor, həmçinin qlaukoma xəstələrinin bu müayinələrin icbari tibbi sığorta sayəsində erkən aşkar olunması zəminində çox böyük töhfələr verəcəyini də vurğulayıb. Bəzi adamlar kələm kimi altdan üstdən geyinsələr də yenə də soyuq havada üşüyürlər. Bəziləri papaqsız, əlcəksiz, qışın oğlan çağında üşümək nədir bilmirlər. Bunun səbəbini alimlər təzə tapıblar. Birlikdə baxaq. İnsanlar soyuğa davamlılığı tədricən öyrənir, yoxsa anadan belə doğulurlar? Alimlər bu sualın cavabını araşdırıb. Tədqiqat təqribən hər 5 nəfərdən birinin soyuğa qarşı müqavimətini artıran unikal genetik varianta sahib olduğunu müəyyən edib. Tədqiqat təqribən hər 5 nəfərdən birinin soyuğa qarşı müqaviməti artıran unikal genetik variantata sahib olduğunu müəyyən edib. Söhbət alfa-aktin 3 zülalından gedir. Əksər insanlarda mövcud olan bu protein 1,5 milyard insanda yoxdur. Çünki onlar başqa bir genetik varianta sahibdir. Bu tədqiqat 42 nəfərin iştirak etdiyi təcrübədə təsdiqlənib. İştirakçılar temperaturu 14 dərəcədən çox olmayan sərin suya salınıb və orada 2 saat saxlanılıb. Bu genə sahib olan insanlar arasında yalnız 30% testi tamamlaya bilib, genə olmayanlar arasında 70% soyuğa dözüb. Alimlərin bu kəşfi bəşəriyyət tarixinin müxtəlif eralarında təkamülə rəvac verən həqiqətləri üzə çıxarmağa kömək edəcək. Bəzi mütəxəssislər zeytun yağının həddindən artıq xeyir olduğunu, digərləri isə ziyan olduğunu deyirlər. Yenə bir araşdırmanı təqdim edirik. Harda ki, zeytun yağının insan bədəninə, xüsusən qanına kifayət qədər ziyan olduğu, hətta bəzən də xərçəngə səbəb olduğunu açıqlayırlar. Gəlin birlikdə baxaq.
Zeytinyağının əsas komponenti olan oleum turşusu bədxəstəli şiş yaradır. Harvard Universitetinin alimləri araşdırmanın nəticəsini Harvard qəzetində dərc edib. Onkologiyada əsas diqqət ilkin şişin çıxarılması ilə yanaşı, metastazın qarşısının alınması olub. Nəticədə süd vəzi, dəri, yoğun bağırsaq və digər xərçəng növlərinin erkən aşkarlanması üçün proqramlar hazırlanıb. Uğurlu müalicə metodları yaradılıb. Metabolizm üzrə köməkçi professor Jesselyn Ubellaker xərçəng hüceyrələrinin limfa düyünlərində oleum turşusu sunun qoruyucu yağ örtüyü yığdığını aşkar edib. Qabıqqan dövranında xərçəng hüceyrələrinə hücum edən, onları ideal şəkildə məhv edən və bununla da metastazın qarşısını alan sərbəst radikallara qarşı qalxan rolunu oynayıb. Komanda xəstənin pəhrizindəki oleum turşusunun bu prosesdə əlavə rol oynayıb oynamadığını və əgər belədirsə, pəhrizdəki dəyişikliklərin metastaz ehtimalına təsir edib etməyəcəyini aşkarlayıb. Professor James bildirib ki, əsas məqsəd metastazın necə baş verdiyini anlamaq və qarşı sını almaq üçün müdaxilə etməkdir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini səhiyyə kanalından izləyin. Mən isə xatırladım ki, xəbərlərə Baku City Hospitalın baş sponsorluğu ilə baxdınız. Mart ayının 19-una qədər arıqlamaq istəyən hər kəs Türkiyədə təhsil almış həkim mütəxəssisin yanına yazıla bilər və həkim onlara kökəlməklərinin səbəblərini açıqlayar və necə arıqlamaq lazım olduğunu da izah eləyər. Tamamilə ödənişsiz müayinəyə yazılmaq üçün ekrandakı nömrələrə zəng etməyiniz kifayətdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.